Artıq bir müddətdir ki, Milli Məclisin sabiq deputatı, xalq yazıçısı Maqsud İbrahimbəyov, qardaşı Milli Şuranın sədri Rüstəm İbrahimbəyovun siyasi mövqeyini dəstəkləmədiyini açıq-aşkar nümayiş etdirir. Belə ki, Maqsud İbrahimbəyovun rəhbəri olduğu Azərbaycan Milli Sülh Komitəsi İlham Əliyevin növbəti seçkilərdə prezidentliyə namizədliyini dəstəkləyəcəyini rəsmən bəyan edib. Amma bu dəfə məsələ biraz qəlizləşib. Ötən günlərin birində Maqsud İbrahimbəyov qardaşı Rüstəm İbrahimbəyovla telefon əlaqəsi yaradaraq, oktyabrın 9-da Azərbaycanda keçiriləcək prezident seçkilərində iştirak etməməyi, namizədliyi geri götürməyi, qarşılığında isə Patamdar qəsəbəsində yerləşən 2 hektar torpaq sahəsini geri qaytarmağı və Kinematoqrafçılar İttifaqının fəaliyyətində yenidən yaşıl işıq yandırılacağını vəd edib. Qardaşının prezidentliyə iddialı olduğunu bildiyi halda Maqsud İbrahimbəyovun belə bir addım atması Milli Şurada bir mənalı qarşılanmayıb. Məhz bundan sonra Eldar Namazovla Rüstəm İbrahimbəyov arasında gərginliklər artmağa başlayıb. Milli Şuranın üzvü politoloq Səfər Quliyev deyir ki, Maqsud İbrahimbəyov böyük siyalıdır. Onun siyasi mövqeyinə Milli Şuranın münasibət bildirməsi doğru olmazdı. Onun sözlərinə görə Rüstəm İbrahimbəyov qardaşının mövqeyinə heç münasibət belə bildirməyib. Uzun müddətdir Maqsud İbrahimbəyovla dostluq edən, onunla tez-tez görüşdüyünü deyən Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Arif Rəhimzadə isə deyir ki, Maqsud İbrahimbəyov dövlətçilik mövqeyində durur. O qardaşı Rüstəm İbrahimbəyovun hərəkətlərini heç cür müdafiə etmir. Onu ancaq tənbih edir. O bildirib ki, Milli Şurada təmsil olunan müxalifət liderlərinin nə mövqeyi, nə hərəkətləri, nə də rəyləri qanedici deyil. Onlar yanlış yoldadırlar və heç nəyə nail ola bilməyəcəklər. Eldar Namazov, Rüstəm İbrahimbəyov kimi insanlar heç vaxt dövlət işində işləməyiblər. Kənardan baxmaqla öyrənmək olmur. Onlara məktəb lazımdır. Əldə etdiyimiz məlumata görə uzun müddət bir-birini qəbul edə bilməyən İbrahimbəyov qardaşları hazırda ortaq fikrə gələ biliblər. Belə ki, Rüstəm İbrahimbəyov qardaşına söz verib ki, seçkilərə qatılmamaq üçün Azərbaycana gəlməyəcək. Amma seçkilərdən sonra həbs edilməməsi ilə bağlı qarantiya istəyib və prezident administrasiyasının rəsmisi belə bir qarantiyanı verə biləcəklərini söyləyib. Beləliklə hesab etmək olar ki, Rüstəm İbrahimbəyov tamaşası sona çatdı. Könül Rasimqızı, Vizyon TV.